Cəlbətər istiqamətində Ermənistanın təxribatlarına cavab verən Azərbaycan düşməni lazımincə cəzalandırıb, qarşı tərəfin xeyli canlı qüvvəsi və texnikası sıradan çıxarılıb. Bununla belə düşmən son günlər xeyli fəallaşıb və müxtəlif istiqamətlərdə Azərbaycan silahlı qüvvələrinin mövqelərini güllə yağışına tutur prosesləri konkret açışar edən polkovnik Şahir Ramaldanov deyib ki, xarici qüvvələrin əlində alətə çevrilən Ermənistan təfribatları da hava darlarının təhliki ilə edir. Azərbaycan ordusunun apardığı uğurlu əməliyyat və qazandığı parlaq qələbədən 3 il keçməsinə baxmayaraq, biz hələ də müharibə şəraitindəyik, hələ də təfribatların ard-al arası kəsilmir, regionda münaqişə davam edir. Bütün sərhəd boyu mütəmadi olaraq atəşkəs pozulur. Hazırda isə Kəlbəcər istiqamətində atəşkəsin pozulması daha da intensivləşib, hətta düşmən tərəfindən pualların qaldırılması, mina atanlardan və artilleriyadan istifadə edilməsi məsələni xeyli gəlizləşdirib. Hərbi ekspert hesab edir ki, Ermənistan müxtəlif səbəblərdən belə mövqey nümayiş etdirir. Əvvəla Ermənistanın hərbi siyasət rəhbərliyi müstəqil qərar qəbul etmək qabiliyyətinə malik deyil. Başqa tərəfdən Ermenistan daim xarici qüvvələrin əlində alətə çevrilib və düşmən ölkə regionda vəziyyəti gərgin saxlamaq üçün onların vasitəçisi rolunda çıxış edir. Bu gün geosiyasi arenada Rusiya və Qərb bir-birinə ciddi və barışmaz rəqibdir. Ancaq Cənubi Qafqazdakı Ermənistan-Azərbaycan münaqişəsində onların maraqları üst-üstə düşür. Ermənistanın maraqları müdafiə edilir və münaqişənin saxlanması üçün hər iki tərəf səy göstərir yalnızmənə gəçə olduqlandığı zaman onlar regionda öz maraqlarını təmin etmək üçün fəallaşırlar. Onlar burada erməni faktorundan lazımınca yararlanırlar. Bununla da regionda gedən proseslər onu göstərir ki, tərəflər daimi belə vəziyyətdə yaşaya bilməz, məsələni artıq həll etmək zamanıdır. Pavlovnikin fikrincə müharibədən ötən illik müddət göstərdi ki, vaxt keçdikcə regionda yeni oyunçular peyda olur. Bəzi ölkələrin geosiyasi iştahları xeyli artır və regionu poligona çevirmək üçün böyük dövlətlər arasında baş verəcək toquşma Azərbaycanın maraqlarına uyğun deyil. 44 günlük müharibədə qələbə qazanan Azərbaycan ordusu bu gün də qarşıya çıxan maneələri dəf etməyə qadirdir. Regionda sülhün bərgərar edilməsinin zamanıdır, çünki bunun uzanması gələcəkdə daha böyük fəsaddlara gətirib çıxara bilər. Şahir Ramaldanov daha sonra qeyd edib ki, əgər atəş səsəsi gəlirsə, artilleriyadan istifadə olunursa, dronlar havaya qaldırılırsa, təbii ki, sülh müqaviləsinin bağlanmasından söhbət gedə bilməz. İndi Azərbaycan silahlı qüvvələri düşmənin bütün təxribatlarının qarşısını alır və düşmən ciddi itki verərək geri oturdulur. Hərbi ekspert Ermənistanın istifadə etdiyi puallardan da söyləyib, qeyd edib ki, düşmənin son döyüşlərdə istifadə etdiyi puallar müasir döyüş qabiliyyətinə malik deyil. Belə görünür ki, həmin puqaları Ermənistan kustar üsulla özü hazırlayır. Bunu göstərilən video materiallardan da aydın görmək olar. Onların sadə, primitiv üsulla düzəldildiyinə heç bir şübhə yoxdur. Partlayıcıları yalnız qaldırıb atma imkanına malikdir. Yəni Ermənistanın istifadə etdiyi puqalar elə də ciddi silah hesab olunmur. Bütün bunlara baxmayaraq, təxribatların bundan sonra da davam etməsi istisna edilmir.